Ben sizi anlayırım ve sual yerinde sualdır. Nikol Paşinyan elbette ki Amerika Birleşmiş Devletleri'ni oyundan çıkarmak istemez. Ayrıca Nikol Paşinyan hiçbir zaman tek Azerbaycan prezidentiyle bir masada danışmaktan korkup bugün değişen bir şey yoktur. Mütlak mənada onlara havadar destek veren devletler olmalıdır. Bunu anlayırıq. Mən, dörtlü formatın əhəmiyyəti nədən ibarətdir? Bu görüş baş tutsa da, bu platforma təşkil olunsa da, fəaliyyət göstərsə də, göstərməsə də, əmin olun, bu Ermənistana növbəti təzik mexanizmi yaradacaq. Təsəvvür edin ki, prosesin içərisində olan güc mərkəzləri Rusiya, Türkiyə, Azərbaycan regional bir həldən danışırlar. Və tam normaldır. Əslində İran da bunu deyir. Dürənə kimi 3 üstəgəl 3 platformasına əngəl törədən İran, bugün ABŞ koşullarının Ermənistana gəlməsi kontekstində Ermənistan rəhbərliyinə deyir ki, xarici amillərin burada iştirakinə ehtiyac yoxdur. Problemlər 3 üstəgəl 3-də həll olunmalıdır. Recep Tayyip Erdoğan'ın dediyi də təxminən bu kontekstdədir. Hə, Ermənistan buna razı olmazsa, yenidən prosesi hansısa bəhanə ilə sabotaj edərsə, bu bizim üçün yeni sülh hərəkatının başlaması üçün hüquqi zəmin yaradar mı? Hüquqi zəmin mövcuddur. Ancaq yeni güclü əsaslar Azərbaycan, Türkiyə, Rusiya üçün yaradacaq mı? Yəni bütün bəhanələri əldən almaq üçün bu dörtlü platforma zamanında ortalığa atılmış bir qayədir. Buyursun Ermənistan əsaslandırsın ki, nəyə görə regional platformada bu problemin həllini istəmir. Bunun üçün əsaslandırma olmalıdır.